Demək olar ki, Azərbaycan əhalisinin əsasən Bakı şəhərində Bakı əhalisinin 90%, ümumi Azərbaycan əhalisinin də elə 95% bilmir ki, əslində Ege Hospital kimindir və arxasında kim dayanır. Mən müstəqil jurnalist Süleyman Süleymanlı, məmurların ifşası onların fərq etməz hər hansı bir həyatının hər hansı bir üzünü hər zaman pastevidə ifşa edirəm və edəcəm. İndi isə yaxın oturun, həmən mövzuya keçirəm və başladıq. Vaxt itirmədən. Beləliklə, xatırladaq ki, əvvəlki adı Grand Hospital olan Ege Hospitalın adı dəyişdirilsə də, amma oranın, belə deyək də, səriştəsi, savadsız, səhlənkar, dələduz həkimlərinin səhvi ucbatından ölən və şikəst qalan vətəndaşlarımızın sayı az deyil. Təəssüflər olsun ki, Azərbaycanda dövlət və özəl olan bütün xəstəxanalarda vəziyyət eyni cürdür. Vicdanları pula satılmış zaurlar, xoş qədəmlər isə onları efirlərdə reklam etməklə məşğuldurlar və pul alıb şərəfsizlik, vicdansızlıqla məşğul olurlar və ailələrini o pula aparırlar. Ege Hospitalın həkimlərinin barəsində cinayət işi açılmaqla yanaşı, həm də onlar ağ xələt geyinib yenə fəaliyyətlərinə davam etdirirlər. Yaxşı, həmin Ege Hospitaldır ki, Mehman Hüseynov ora əməliyyat üçün getmişdi. Amma sırf Mehmanın araşdırmacı jurnalist olduğuna görə xəstəxana onu qəbul etmədi. Qapını üzünə bağladılar. Burada yata bilməz, çünki həkim yoxdur, dedilər. Namuslu və vicdanlı həkim xəstənin hansı mövqədə olmağından asılı olmayaraq ona xidmət göstərməli və müalicə əməliyyat etmək məcburiyyətindədir. Çünki Hipokrata and içib. Görünən o ki, Azərbaycan həkimləri İlham və Mehriban hakimiyyətinə and içiblər. Hipokrata yox. Ege Hospitalın dələduz və dırnaqarası həkimləri bir ayağını itirmiş, iki böyrəyi atqaz eləmiş Qarabağ qazisi Həsənov Rəhim Abbas oğlunun 2900 manatını almasına nə deməkli? Ha, nə deyək? Qazidən pul almaq ləyaqətsizlik deyil. Nədir bəs? Nə qədər alçalmışsınız, ay şərəfsizlər, vicdansızlar. Söz veriblər ki, digər ayağını da, belə deyim də, problemi ayağı kəsmə, belə deyim də, kəsmədən həll edəcəklər. Problemi ayağı kəsmədən həll edəcəklər. Belə bir söz də var hətta. Pulu alıblar, belə deyim də, ala yarımçıq nəsə bir iş görüblər. Qazinin yeganə qalan ayağını da artıq qaralma gedir. Qaziyə deyiblər ki, kimə istəyirsən, get şikayət elə. Sən bilirsən, bu hospital kimindir? Aha, gəlirik mövzunun əsas hissəsinə. 4.5 milyonluq Ege Hospital Klinikasının əsl sahibi kimdir? Rəsmi sənədlərdə Ege Hospitalın sahibi Xızı rayonunun Giləzi qəsəbəsinin sakini Nizami Zəkiyevdir. Nizami Zəkiyevin həmin hospitalda adı həkim olduğu deyilir. Amma klinikanın nə saytına, nə də sosial şəbəkə səhifələrinin onun haqqında heç bir məlumat yoxdur, dostlar. Bu şəkildə ki, Nizami Zəkiyevin qardaşı Giləzi Bələdiyyəsinin rüşvətxor sədri Nasim Zəkiyevdir. İndi isə ancaq Azərbaycan reallığını nəzərə alsaq, 4.5 milyon manatdan artıq nizamlama kapitalı olan Ege Hospitalının arxasında hansısa böyük vəzifəli məmurun və yaxud Aliqarxın dayandığı şübhə doğurmur. Ege Hospitalın Bakı Şəhər İcra Hakimiyyətinin başçısı Eldar Əzizova məxsusdur Ege Hospital. O öz biznes imperiyasını yandaşlarının adı altında gizlədir. Eldar Əzizov bununla qurtarmayacaq. Digər mövzularda, daha doğrusu digər korrupsiyalarda adı hallanır. Növbəti videolarda Bakı Şəhər İcra Hakimiyyətinin başçısının daha hansı korrupsiyalarda, hansı obyektləri, nələr var, pastevidə olacaq. Yola davam. Bura çox maraqlıdır. Sağ olun, dostlar.